Hoş gördük. Yeniden sizinle həmiş olduğu kimi. Mənəm həkim, psixoterapevt Elnar Rəhimov Tambovski. Bugünkü mövzumuz da maraqlı bir mövzulardan biridir. Həm də aktual mövzulardan biridir. Buna pasiv-agresiv davranış deyirlər. Nəyə görə birinci davranışdan başlayırıq? Çünki demək olar ki, hər bir psixotipdə bu müşahidə olunur. Amma bir şey var ki, keçmişdə, yəni belə bir sistem vardı. Şimali Amerikanın psixiatrik xəstəliklərə təsnifat sistemi. Orada pasiv, agresiv, ayrıca tip və şəxsiyyət pozuntusu kimi gedirdi. Amma son zamanlar 4-cü, 5-ci hissədə, demək olar 5-ci hissədə xüsusilə onu demək olar ki, çıxardılar. Amma mən onun işin içərisində olmasına israrlıyam. Çünki diaqnozun dəqiqləşdirmək üçün bəzən bu sistemdən istifadə eləmək lazımdır. Nə deməkdir pasiv, agresiv davranış ümumiyyətlə? Ümumiyyətlə, pasiv, agresiv ümumiyyətlə nə deməkdir? Birinci, oradan başlayaq. Bax, göründüyü kimi, pasiv agresiya əslində sülh yolu ilə gedən agresiya tipidir. Yəni, dolaylı yolla agresiyadır. Yəni, bastırılmış qəzəb və agresiyadır. Və təbii ki, əgər söhbət agresiyadan gedirsə, agresiya elə belə yaranmır. Agresiyanın yaranma səbəbi bir çox ayrı emosiyaların, ayrı-ayrı ehtiyaclarının yerinə yetirilməməsidir. Bastırılmış agresiyanın əsas yaranma səbəbi ağrı, qorxu, inciklik, kin, intiqamdır. Və bu üç sistem insanın ehtiyaclarını yerinə yetirməyəndə baş verir. Yəni, 0-11 yaş, xüsusi bir yaş dövrüdür ki, hansı ki insan o dövrdə şuur altı zehindən öyrənir. Yəni, insanın kritik düşünməsi, yəni şuurlu düşünməsi o qədər yaxşı inkişaf eləmir. Valideynlərin birbaşa verdiyi təlqinlər avtomatik olaraq şuur altına oturur və uşağın şəxsiyyətinin əsasən birinci olaraq formalaşmasına təsir edir. Hansı ki, şuur altı öyrənmələrin 90% 0-11 yaşında başa çatır. Siz indi təsəvvür edin ki, 11 yaş və ondan yuxarı bütün ömür boyu davam edən cəmi 10%-dır. İndi baxın, görün ki, 0-11 yaş nə dərəcədə əhəmiyyətli yaşdır. Bax, bunlara aid bir misal çəkək, məsələn. Deyək ki, uşağı bir həkimə aparırıq və həkim ona iynə vurur və həkimə başlayır qəzəblənməyə. Sizcə niyə? Çünki ağırdır. Və yaxud da 13-14 yaşlı uşaqdır, telefonu, mobil telefonu bağlıdır, gecə saat 2-nin yarısıdır, evə gec gəlir. Anası başlayır onun üzərinə qəzəblənməyə, qışqırmağa. Sizcə niyə görə? Çünki qorxu var. Qorxur ki, başına nəsə hadisə baş verir. Və yaxud da iki qardaşı düşünək. Böyük qardaş, kiçik qardaşı vurur, döyür, əziyyət edir. Və nəyə görə? Düşünür ki, balaca qardaşı böyük qardaşından daha çox sevirlər, ondan daha çox maraqlanırlar. Nəticədə nəyə görə? İncikliyə ki, intiqama görə. İndi bütün bunlar adətən insanın həyatında baş verir, bu normaldır. Amma aşırı şəkildə bu ehtiyaclar ödənilmədiyi halda insan gələcəkdə pasiv-agresiv davranışlar nümayiş elətdirir, hətta pasiv-agresiv şəxsiyyət pozuntusuna qədər məsələ gəlib çıxa bilir. İndi bunların komponentlərinə baxaq. Adətən pasiv-agresiv tipli insanların iki qorxusu olur. Qəbul görməmək qorxusu, yəni buna aiddir, hansısa qrupa qəbul olmamaq, aidiyyət olmamaq və bəyənilməmək. Bir də yetərsizlik, bacarıqsızlıq qorxusudur ki, hansı ki düşük özgüvəndən qaynaqlanır. Qorxur ki, öz biliyini, bacarığını, qabiliyyətini özünü yetərincə nə edə bilməz, təsdiq edə bilməz. Və inciklikdən qaynaqlanan sevilməmək və şəxsiyyətinə hörmət olunmamaq. Bu, onların hamısında nə yaradır? Pasiv-agresiya yaradır. Niyə məhz pasiv-agresiya? Çünki pasiv, biz bir özümüz bilirik ki, impulsiv şəxsiyyət pozuntusu və yaxud da impulsiv şəxsiyyət tipləri var ki, onlar agresiyalarını çox açıq şəkildə biruzə verirlər. Və yaxud da sosiopatlar da agresiyalarını açıq şəkildə biruzə verirlər. Epileptoidlərdir, agresiyalarını açıq şəkildə biruzə verirlər. Amma pasiv-agresiv məhz niyə görə?
Çünkü düşünürler ki, bir başa insan agresiyasını sosial mühitə yansıtmağı mədəniyyətsizliyi olar, qabiliyyətsizliyi olar, qanacaqsızlıq olar. Və nəticədə passiv agresiya nəzərdə meydana gəlir. Yəni o adamlar güya özlərini ilə göstərirlər ki, güya bunlar mədənidir və öz mədəniyyətlərinin də bədəlini təbii ki nədir? Bu şəkildə ödəyirlər. Ümumiyyətlə insan istənilən mədəniyyətə uyanda, axı mədəniyyət insanın təbiətinə əslində aid deyil, onun təbiətinə zid gedir. Onlarda passiv agresiya yaranır. İndi bir balaca digər kriteriyalara baxaq. Adətən passiv agresiya, yəni bütün həyatı boyu obyektiv səbəb olmadan real və yaxud da virtual ünsiyyətdə özünü göstərir. Əgər sadəcə 4 simptom varsa, bu sadəcə passiv-agresiv davranışdır. Burada artıq tip pozuntudan söhbət gedə bilməz. Hansı ki, insanların çoxunda bəzi şəxsiyyət tiplərində olur. 8 simptom varsa artıq passiv-agresiv tip hesab olunur. 8-dən yuxarı simptom varsa, bu artıq nədir? Passiv-agresiv pozuntu hesab olunur. Passiv-agresiv şəxsiyyət, necə deyirlər, tipinin pozuntusunu deyək, ümumiyyətlə, davranışının bir çox simptomları vardır. İlkin simptomu açıq və dürüst ünsiyyətdən qaçınmadır. Nəyə görə bu belədir? Ona görə belədir ki, o qorxur ki, onun qüsurları, negativləri, bilikləri, biliksizliyi, bacarıqsızlığı, yəni qabiliyyətsizliyi nə edər? Ortaya çıxarır. Ona görə istənilən açıq, yəni dürüst bir söhbətdən, dürüst bir söhbət ortada olanda, deyək ki, hansısa bir məsələ, problem necə deyirlər, müzakirə olunur, onlar ondan qaçırlar, bəhanələr uydururlar. Digər bir simptom problemin həllinin özündən qaçınmaqdır. Əgər bu adamlara desək ki, yaxşı, sənin bir deyək ki, problemin var, gəlin bunu həll edək, gəl səni psixologa göndərək, gəl filan kəsə göndərək, gəl deyək ki, həkimə gedək, gəl dərdimi mənə danış. Ola bilər, bəziləri heç dərdini danışmır. Bəziləri dərdini danışır, amma həllinə gələndə yanaşmır. Əslində, nəyə görə yanaşmır? Qorxur ki, əslində o nəyisə düzgün deməyib, o yalan üzə çıxa bilər və yaxud da ikinci il bir qazanc ola bilər. Yəni, onun nəyisə bir şeyi həlləməsi, gələcəkdə başqa bir şeyin itirilməsinə gətirib çıxarda bilər. Və əslində, bunun səbəbləri biraz komplike olunmuşdur. Yəni, mürəkkəbdə onun üzərində hal-hazırda biz qalmayacaq. Daha sonra yaxın münasibətlərdən çəkinmə var. Xüsusilə yaxın münasibətlər rəqabətdən qaçınma. İstər deyək ki, insanlar arası münasibət, istər xüsusilə sevgili münasibətləri. O düşünür ki, məsəl üçün, birdən sevgilisi ona yox deyər. Birdən hansısa, deyək ki, hansısa cinsi performansı onun xoşuna gəlməz. Birdən nə bilim nə, özünü ifadə eləmə şəkili onu biabr eləyər. Yəni, bu bir balaca passiv-agresiv tiplər sosial fobiyaya adətən oxşardılar. Amma sosial fobiyadan onların fərqli xüsusiyyətləri var. Sosial fobiyada ümumiyyətlə, yəni insan deyək ki, bir neçə elə bir ki, sosial elə bir şəraitdə, deyək ki, böyük bir publik çıxışda və yaxud da tanımadığı bir adam görəndə həyəcanlanır, tər basır. Bunlar da belə deyil. Onları insanı görəndə həyəcanlanmırlar, belə bir problem yaşamırlar. Sadəcə hansısa bir münasibət başlayanda ki, nəsə bir şey onları gizlədiblər, o üzə çıxacaq, onda artıq nədir? Passiv agresiya nümayiş elətdirirlər və uzaqlaşırlar. Digər simptomlarından biri sarkazmdır. Yəni, belə insanları biz çox vaxt görürük ki, bax, birdən-birə hansısa kimsə hərəkətinə belə qəhqəhə çəkib gülürlər. Yəni, insan hiss edir ki, o nəsə səmimi gülməyə oxşamır. Yəni, biz yumoru da bilirik nə olan şeydir. Məsəl üçün, bir balaca uşaq gəzir, oynayır, hansısa hərəkət edir, biz gülümsüyürük, bilirik ki, yəni qəlbimiz gülür. Yəni, onların gülümsəməsində sarkazm var. Yəni, onlar bir növü başqalarını ələ salaraq özlərini daha yüksək pozisiyaya qoyurlar və özlərini daha yaxşı hiss edirlər. Bazı emosiyaları əsasən burada müqayisə və rişxənddir, bir də iyrənmədir. Yəni, daimi özlərini başqalarına müqayisə içərisindədirlər və görəndə ki, başqaları daha üstündür, avtomatik əsəb keçirilirlər, yəni bir sözlə özləri işlərini yeyilir. Daha növbəti simptom
öz davranışlarında daim bəhanələr gətirir və bəraət qazandırır. Yəni, hətta real səhv ondadır, fərqi yoxdur. Hər zaman bir bəhanəsi vardır bu adamların. Ya gecikdim, ya yaddan çıxdı, ya əslində filan şeyə fikir verməmişəm. Əslində necə deyirlər, mən bunu yaxşı eləyərdim, sadəcə keyfim yox idi, ağrıyırdım, ona görə eləyə bilmirdim. Daimi nədir? Yəni, dünyanın ən çox, necə deyirlər, bəhanələr uyduran insanları pasiv-agresiv tiplərdir. Daha sonra qurban rolunda olmağa çox xoşlayırlar. Yəni, deyək ki, hər hansı bir konflikt yarandı, gördü ki, artıq söz çatdıra bilmirdi, sən mənə əziyyət vermək üçün bunu belə deyirsən, düz demirəm, sən mənə əziyyət verirsən, sən mənim xətrimə dəyirsən, mən yazıq adamam, bu cür çətinliklər görmüşəm. Yəni, bir sözlə onlarda insanları ki, acındırma qabiliyyəti var ki, insanların ona yazığı gəlsin və nəticədə nədir? Bunlar da fikirləşir ki, bu da fikirləşir ki, mən bunları aldatdım, nəticədə özünü bu yaxşı hiss eləyir. Və yaxud da nəticədə məsuliyyətdən boyun qaçırmaq üçündür. Çox ağır məsuliyyətlə üzərinə gələndə ki, filan-filan şey eləmək lazımdır, filan deyək ki, vəzifələr var. O saat qayda edir ki, sən mən yazıq adamam, mən xəstə adamam, sən məni işlədirsən, ayıb deyilsən ki. Və elaxır və s. Bu kimi şeylər. Və daha çox meta mesajlar verirlər. Meta mesaj nə deməkdir? Yəni, söz atmalar. Yəni, sözü heç vaxt birbaşa demirlər. Eşitdirirlər, dolayı yola deyirlər. Ümumiyyətlə, dediyim kimi, eşitdirmə, dolayı yola demək, axır zamanlar demək olar ki, bütün insanların hamısında var. Yəni, məndən tutmuş, deyək ki, başqasına gələr. Yəni, tək bu simptomun olması o demək deyək ki, bu adam pasiv-agresiv şəxsiyyət tipinə və yaxud da pozuntusuna və yaxud da davranışlarına sahibdir. Xeyr, elə deyil. Sadəcə o da o komponentin bir parçasıdır. Sonra, yumuşaq təhqir edirlər. Yumuşaq təhqir. Yumuşaq təhqir nə deməkdir? Bu, hansı formalarda özlərini bir üzə verir? Yəni, məsəl üçün, deyək ki, yaxşı bir iş bacarırsan, məsələn, deyək ki, otaqları süpürdün. Deyək ki, ananın bir qızıdır, yerləri yığdı, otaqları süpürdü, ev tərtəmizdir. Ana qayda edir, məgər sən də belə bir iş görərsənmiş. Və yaxud da bir adam yaxşı bir şücayət, ağıllı bir söz danışır, qayda dəlidən doğru xəbər, doğrusu gözləməzdim, deyir. Və yaxud da biri deyək ki, böyük qəhrəmanlığı, qeyrətsiz deməli, qeyrətə gəldi. Yəni, bu tip atmaca formalı eləli ki, sözlər, yəni, minnət qoyarmış kimi olan sözlərdən istifadə edirlər. Əslində, bu da nədir? Yumuşaq təhqir deməkdir insanı. Və yaxud da söz tonlamalarında bunu çox vaxt eşitmək olar. Məsələn, mən özüm də çox şahid olmuşam. Ya avtobizə minmişəm, biri qayıdır, mənə qayıdır ki, zəhmət olmasa yol verərdin də, keçim. Yəni, bu sözü elə deyir ki, yəni, əslində heç də bu səmimi görsənmir, aydın məsələdir. Yəni, güya səmimi sözlər deyirlər, amma səmimi sözlərin altında bədən dilindən agresiv mesajlar başlayır yönəlməyə. Məsələn, deyir ki, burada durmazdın da, zəhmət olmasa bu yana keçərdin də, və belə tipli ifadələr işlədirlər. Daimi, yəni, nədir? Verdiyi, bədən dilindən verdiyi mesajlarla dediyi sözlər arasında bu adamlara nədir? İroniya var. Da ən çox ironiyaları belə adamlar istifadə edir. Yəni, ələ salmalar tipindən mesajları belə adamlar verir. Daha sonra saxta səmimiyyət nümayiş elətdirirlər. Bu da maraqlı. Saxta səmimiyyət nədir? Məsələn, normalda deyək ki, səndən söhbət edirlər, heç bir problem yoxdur. Deyək ki, qapını döyür, deyək ki, onlar içəri gidim, artıq içəri girib həmin adam. Yəni, yenə deyir, onlar, birinci icazə alırlar normalda ki, onlar içəri girim, sənə icazə verirlər, ondan sonra içəri girirsən. Və yaxud da deyək ki, nəsə yiyirəm, onlar bunu yiyirəm, alır əlindən yiyir. Yəni, artıq bu davranışı eləyir, amma ona görə də üzr istəyir, güya ki, yəni bu, belə mədəni görünmək üçün, yəni belə. Daha sonra ki simptomu deyiləni ignor edir tez-tez. Yəni, sənin fikrini ignor edir. Deyək ki, hansısa bir mövzu barəsində mübahisə aparırsan, məsələn, ondan. Deyək ki, sən öz fikrini dedin, öz təklifini dedin.
Elə bir danışırsınız, amma sənin təklifini dinləmir. Elə bir ki, elə o əmrəmin o cümlə, məsəl üçün, olur. Məsəl üçün, deyirəm ki, məsələn, idman eləmək üçün səhərlər deyək ki, qaçmaq lazımdır, daha yaxşı. Ki, kardiyo məşqdir. Ondan sonra ağır-ağır daşlara girişmək lazımdır, qaldırmaq. Məsəl üçün, yəni o elə bir sözün həmin frazasını eşitmir, amma öz təklifini, öz necə də fikrini ürəlisir. Elə bir ki, həmin hissə yoxdur. Yəni, birbaşa olaraq sənin istəyivi, sənin gözünün içinə baxa-baxa və fikirlərini neynir? İqnor eləyir. Daha sonra, bəzən bu ignor, yəni inkar eləmə, demonstrativ şəkildə olur. Hansı ki, biz buna tez-tez rast gəlir. Xüsusi bir obyektiv səbəblər olmadan, məsələn, bir şey soruşursan, bəli, elə deyil. Qısa-qısa, lakanik cavablar verir, özü də sənin üzvə baxmır, göz kontaktı qurmur. Hiss edirsən ki, artıq bu adam nədir əslində, səninlə danışmaq istəmir. Söhbət eləmək istəmir. Yəni, birbaşa göstərir ki, yəni, sənə aid olan nəsə bir şey mənim vecmə deyil. Bəzən tam ignor olur. Tam ignor o deməkdir ki, heç xüsusi bir səbəb yoxdur. Yəni, sən danışırsan, ümumiyyətlə, sənin vecinə olmur. Yəni, və yaxud da mesaj yazırsan, səbəb yoxdur, mesajlarına cavab vermir. Yəni, demək olar ki, sən tamamilə, yəni, demonstrativ şəkildə onun tərəfindən ignor olunursan. Daha sonra düşünülmüş unutqanlıqdır. Yəni, bu xüsusilə nədir? Sevgili münasibətlərində daha çoxdur. Məsələn, düşünülmüş unutqanlıq nə deməkdir? Burada iki hissə rol oynayır. Birincisi, insan şuurlu şəkildə planlayır ki, mən necə deyim ki, mən necə deyirlər, yalan danışmışam. Məsələn, deyək ki, hansısa bir, deyək ki, sevgililər arasında bir görüş olur. Sevgilisi qayıdır ki, filan-filan vaxtı görüşməliyik və getməliyik, filan şey eləməliyik. Və yaxud da səni göndərirəm, sabahsı gün get filan yerdən filan şeyi gətir. Yadımdan çıxdı. Fikrimdən çıxdı. Özü də bu yadımdan çıxdım, fikrimdən çıxdım da bir dəfə olmur. Bu dəfələrlə təkrarlanır. Yəni, burada necə mexanizm işləyir? Bu fikirləşir ki, mən belə deyəcəm, amma doğrudan da sonra yadımdan çıxır. Yəni, ona görə nədir? Buna düşünülmüş şuuraltı yaddan çıxma mexanizmi deyilir. Yəni, bir növündən onu neynir? O iş ona o qədər yorucu, ağrılı, maraqsız gəlir ki, o artıq nədir? Şuuraltı zeyn onu yaddan çıxardır. Bir növbəti verilən elə bir ki, sözü son anda pozma məsələsidir. Məsəl üçün, eşitmişik belə adamlara dəfələrlə. Deyəm, sabahları filan yerə gələcəksən, inan ki, 99% oradayam, böyük ehtimal ki, oradayam. Əslində, gəlməyəcək, demir gəlməyəcəm. Elə ki, gəlməyə deyək ki, bir saat qaldı və yaxud da yarım saat qaldı. Mənim işim çıxdı, mən gedirəm. Filan şey, filan hadisə oldu, mən gedirəm. Təbii ki, insanın son anda işi çıxa bilər, bu normaldır. Lakin burada bir şey var. Əgər bu dəfələrlə demonstrativ şəkildə, total şəkildə təkrarlanırsa, artıq burada problem var deməkdir. Bir növbətisi, işlərini axırıncı günə saxlamaq. Bu daha çox, deyək ki, hansısa bir vəzifə borcunu yerinə yetirərkən olan insanlara aiddir. Ümumiyyətlə, burada biraz paradoks var. Çünki bəzi insanlar da var, yəni öz o qədər tənbər oldular ki, iş görən adam olmurlar. Yəni, kipertin bir şəxsiyyət tiplərinə malik insanlar. Öz, deyək ki, əsas vacib işlərini son iki günə, bir günə saxlayırlar. Bu, normaldır. Amma pasiv-agresivdə bu başqa səbəblə edilir. Yəni, o insanları intizarda saxlamaq üçün qəsdən eləyir. Yəni, o onlara dominantlıq göstərmək istəyir ki, yəni siz məndən asılısınız. Deyək ki, vacib bir sənəddir, harasa köçürülməlidir. Bu qəsdən onu saxlayır, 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 son gündə edir, qalanları da stres keçirdir. Yəni, tənbər adamda bunun etmə səbəbi başqadır işi axara saxlamaq. Orada sadəcə, yəni, vecsizliyə görədir, tənbəldir, yəni, axot yoxdur, belə deyək. Amma bu adamda isə əslində nədir? Məqsəd başqadır, onları intizarda saxlamaq və onlara dolayı yolla göstərmək ki, yəni, mən üstünəm. Yenə də dediyim kimi, bu pasiv-agresiv davranışlar əslində az-maz biri və yaxud da ikisi indiki dövrdən söhbət gedirsə, qeyri-səmimiyyətsizlik iş həyatında, biznes həyatında, siyasət həyatında, yəni yalanın ən çox danışıldığı sahələrdə pasiv-agresiya var.
Amma hər passiv aqressiyanın olması bu o demək deyil ki, bu adam sırf passiv aqressiv davranış nümayiş elətdirir, bu sırf passiv aqressiv tipdir və yaxud da sırf passiv aqressiv şəxsiyyət bozuntusudur. Yenə də əsas kriteriyalarımızı yada salıq. Passiv aqressiv bozuntunun diagnozunu qoymaq üçün birincisi tatuallıq olmalıdır. Həyatının bütün sahələrini əhatə eləməlidir. Yəni, belə bir şey yəni demək düzgün deyil ki, məsəl üçün, evdə passiv aqressivəm, amma necə deyirlər, bayırda passiv aqressiv deyiləm, işdə passiv aqressivəm, amma ailədə deyiləm. Xəstəlik olanda, pozuntu olanda həyatının hər sferasında passiv aqressivdir. Davamlılıq odur ki, 2 həftədən daha çox davam edir və yaxud da pozuntudursa, ən azı yeni yetməli dövründən bunun davam etməsi lazımdır. Sosial dezadaptasiyadır. O deməkdir ki, yəni bu passiv aqressivlik o səviyyəyə gəlib çatır ki, yəni insanın sosial münasibətləri pozulur, əmək qabiliyyəti itir. Yəni ailədə, işdə, dostda münasibətləri korlanır. Bugünlük bu qədər, diqqətinizə görə sağ olun.